Salam, hər vaxtınız xeyir. Kanalımızın dəyərli izləyiciləri, mən Semin Rəfiyev hər birinizi salamlayıram. Bildiyiniz kimi, miq imtahanları davam edir. Bəzi sualların izahını verəcəm. İnşallah növbəti imtahanlarda sizlər üçün yararlı olar. Keçək suallarımıza. 1-ci sualımız belədir ki, maşının birinin sürəti 70 km/saat, digərinin sürəti 90 km/saatdır. İkisi birlikdə 1 bir saatda nə qədər yol gedər? Demə birlikdə dediyinə görə toplayırıq 70 üzərinə gəlsin 90 vurulsun 1. 70 + 90 160 eləyir. 160 da 1 saat ərzində elə 160 kilometr olacaq. Düzgün cavabımız A variantı. Keçirik növbəti suala. Növbəti sualımız kater məsələsidir. Və deyir ki kater 132 kilometrlik yolu 4 saatda gedir. Axına qarşı isə 90 kilometr yol 30 saatla gedir. Saat sürətlə gedir. 20 dəqiqə axın ilə neçə kilometr yol olacaq? Birincisi 132-ni bölməliyik 4-ə. K-nin öz sürətini tapmalıyıq. Yəni bir saatda görə-görə nə qədər gedir. 132-ni bölürük 4-ə, düşür 33. 33. Sonra deyirik ki, axına qarşı 90 kilometri byl 30-la gedir. 3 saat yolda olur. Bu bizim üçün lazım deyil. Əsas lazım olan 30 kilometr olması vacibdir. Yəni axına qarşı 30dur. Katerin sürəti 33dur. İndi axın ilə bizdən dediyinə görə çayın sürətini tapaq katerin sürətinin üzərinə gələr. Katerin sürətindən axına qarşı sürəti çıxırıq, qalır 3. Bu 3 bizim çayın sürətidir. Çay 3 kilometrdədir. 33-ün üzərinə 3 gəlsək 36 kilometr eləyəcək. Bu da axın ilə olacaq sürəti. 1 saat ərzində. 1 saat ərzində əcər ki bu 1 saat ərzində 36 kilometr yol gedir. 20 dəqiqəyə nə qədər gedəcək? 1 saatımızın içərisində 60 dəqiqə var. 36 20 dəqiqədə də x 60-ın içərisində 3 dənə 20 olduğuna görə 36-nı bölürük 3-ə düşür 12 kilometr. Deməli kater axın ilə 20 dəqiqə 12 kilometr yol gedəcək. Növbəti sualımız üçbucaqlara aid olan bir sualdır. Deyir ki, üçbucağın birinci bucağı ikinci bucağından 21 dərəcə böyük, üçüncü bucağından isə 42 dərəcə kiçikdir. Böyük bucağı tapın. Demək ki, bura olsun üçbucağın ikinci bucağı x. Bura birincidən, birinci ikincidən 21 dərəcə böyükdür. x + 21. Bu hissədə isə yazacağıq. Üçcüdən isə birincisi 42 dərəcə kiçikdir. Yəni x + 21 + 42. Bu da üçüncü bucaqdır. Bərabər eləyəcək 180-ə. 3x + 21 + 21 + 42 = 180 Olacaq 3x birbaşa yazıram 3x = 96 Çünki 180-dan bunları cəmin çıxdıq 96x də bərabərdir 32 1-ci bucaq 32-dirsə, bizdən ən böyük bucağı soruşur. Ən böyük bucaq da 63 olacaq. Yəni x + 63-dür, bu da 32. 32 + 63 = 95 dərəcə. Ən böyük bucaq 95 dərəcə olacaq. Növbəti sualımız belə bir sual var. Ə 1477-ni 26-ya böləndə alınan qalıq 157-yə böləndə alınan qalıqdan neçə dəfə böyükdür? Biz ilk öncə ədədləri bölməliyik. 1477-ni bölürük 26-ya. Bizə vacib olan nədir? Qalıqlardır. 56 dəfə düşür. 56 dəfə düşür. Qalıq qalır 21. Bizə qalıq vacibdir burada. 21. Sonra 150-ni 150-ni 150 bölünsün 7-yə. Bərabərdir. Qalıq qalacaq 3. 15-in içərisində 2 dəfə. Demə 10-un içində 1, qalığı da 3 qaldı. İndi birinci ədədimizdə qalıq bu 21-dir, bölürük 3-ə. Neçə dəfə böyük olur? 7 dəfə. Düzgün cavabımız olacaq 7 dəfə. Sonra keçirik növbəti suala. Deməli deyir ki, rombun perimetri 92 santimetr olarsa, bir tərəfin uzunluğu neçə santimetr olar? Rombun perimetri P = 4a düsturu ilə hesablayırdıq. Burda da ümumi perimetrin verdiyinə görə biz bölməliyik nəyə? 4-ə. 92 bölünsün 4-ə. 23 sm. Deməli 23 sm bizim nədir? Rombun bir tərəfidir. Buranı siləy növbəti sualımız da elə burdadır. Deməli deyir ki, çayın axma sürəti 5 km/saatdır. Bax 5 km/saatdır çay. çayı Salın e, deyir ki, misal 12 saat ərzində getdiyi bu yolu kater 3 saatda qaytarır. Bax siz e, bildiyimiz kimi salın sürəti ancaq və ancaq çayın sürətidir. Deyək ki, belə e, çayımız var, bir taxta parçasını atırıq və ya salı atırıq. Bu hissədən çay ancaq onun öz sürəti ilə apara bilər. Yəni onun bir e, hərəkətə gətirən ancaq və ancaq çaydır. Və ona görə biz çayın sürətini vururuq o saalın gedən zamanına 12 vurulsun 3 bərabərdir 6. 12 vurulsun 5 üzrür sayın 60 kilometr. Demək 60 kilometri kater 3 saatda gedir. Katerin öz sürətini tapın. 60-ı da bölürsən 3-ə. 20. 20 kilometr/saat. Deməli çayın e, sürətini vermişdi, saalın gedəcək zaman vermişdi zamanı vurduq, çayın sürətinə böldük, katerin gedən zamanına və katerin öz sürəti çıxmış oldu. 21-ci sual deyir ki, birinci avtobus 70 km/saat sürətlə hərəkətə başladı. Deyə V1 70dur, T 4dur. Avtobus həmin məntəqədən həmin istiqamətdə 110 kilometr bölünsün saat sürətlə hərəkət etməyə başladı. İkinci avtobus birinciyə neçə saatdan sonra çatır? Eyni istiqamətdə sürət məsələsidir. 70-i vuraq 4-ə. 280 kilometr yol gedib maşın. Və e, sürətlər fərqini tapaq. 110-dan çıxırsan 70-i. Alırsan 40 kilometr. Sürətlər fərqi 40-dır. İndi gedilən məsafəni 40-a biz nə ilə məliyik? Bölməliyik. 280 bölünsün 40 bərabər neçə saat? E, Deməli 7 saat sonra avtobus, avtomobilə ç, birinci avtobusa çatacaq. Düzgün cavabımız 7 saat. Sonra növbəti sual: Düzbucağın uzunluğu deyir 36 desimetrdir. Eni bundan 2 dəfə azdır. Perimetri bu düzbucağın perimetrinə bərabər olan kvadratın bir tərəfi neçə desimetrdir? Deməli, bir dənə düzbucağı çəkirəm. Bunun uzunluğu 36-dır. Eni 2 dəfə azdsa 18-dir. Perimetrin hansı düsturla hesablayırdıq? P = a + b vurulsun 2 düsturundan. P = 36 + 18 * 2. O da bərabər olacaq 108. Və bizə deyir ki, perimetr bu düzbucalın perimetrinə bərabər olan kvadratın bir tərəfi neçə desimetrdir? Kvadratda biz kvadratı tapanda hansı düsturla tapırdıq? Deməli, kvadrat çəkək burada 4a ilə tapırdıq. Deməli 108-i bölürük, 108-i bölürük 4-ə. Tərəfi düşür 27 desimetr. Yəni bizdən kvadratın tərəfini soruşurdu, oza 27 desimetr. Sonra növbəti sualımız deyir ki, iki ədədin cəmi 22-dir. Bu ədədlərin hasil ən çox neçə ola bilər? Əgər ki, iki ədədin hasilinin Çox olmasını istəyirsə, ədədləri bir-birinə ən yaxın götürməliyik. Bunu da necə götürə bilərik? Məsələn, 11-lə 11-in cəmi 11-lə 11-in cəmi elə necə? 22. Sonra əgər ki bunu hasilin soruşursa, ən çox soruşursa 11-i vururuq 11-ə. Bu da elə 121. Və ya bu sualda verə bilər ki, iki ədədin cəmi 22-dir və ədədlərin hasil ən azı nəçə ola bilər? O zaman ədədlər bir-birindən ən uzaq götürəcəkdi. Məsələn, 1-in birin bir götürərdim, birinc də 21. Hasil olacaq nəçə? 1 v 21. Oldu nəçə? 21 elə. Hasil olacaqdı 21.